Anar, əslində sən haqlısın. Turalın Nigardan xoşu gəlir. Salam xanım, mən qəbula yazılmaq istəyirəm. Nə var, nə yox Türkan xanım, necəsən? Yaxşıyam, çox sağ olun. Peki, yaxşı ol. Müdürə xanım nə edir? İşləyir. Lap yaxşı. İşləsin, işləsin. Baş həkim olmaq asan iş deyil. Xəstəxana da böyükdür. İndi iş növdəsindən gəlmək çətindir. Bugün çox məşğuldur, çox işi var. Onda məndən salam deyərsən baş həkiminizə. Yaxşı. Sağ ol. Var da barışsaydı. Buyurun Anar bəy, eşidirəm. Nə danışmaq istəyirdiniz? Sizə də doktor deyirlər də, ha? Valla, adınızı çox eşitmişəm. Hara gedirəm deyirlər, Tural doktor elədi, Tural doktor belədi. Dedim, görəsən kimdir bu Tural doktor? Mən də gedim bir tanış olum da onunla. Bəlkə mənim də dərdimə bir çarə tapar. Eşidirəm. Deməli, belə doktor, mənim oğlum keçmiş həyat yoldaşımdan yaşayır. Necə deyim, mən oğluma bağlı bir atayım. Və çox istəyirəm ki, oğlumun ətrafında düzgün adamlar olsun. Əssalam. Sizin uşağınız var, doktor? Hal-hazırda sizdən danışırıq, məndən yox. Davam eləyin, Anar bəy. Gözəl, əla. Əlbəttə, sirrinizi qoruyum. Belə gözəldir. Nəysə, nə deyirdim mən? Yəqin razılaşarsınız ki, evimə kimin gəlib getdiyi mənim üçün vacibdir. Məsələn, tanımadığım qəribə-qəribə adamların ailəmin ətrafında dolanmağını qətiyyən istəmirəm. Evimə, yəqin keçmiş həyat yoldaşınızdan oğlunuzun evini nəzərdə tutursunuz da, hə? Oğlumun evi elə mənim evimdir. Təəssüf ki, bu belə deyil. Baxın, doktor. Məsələn, həyat yoldaşımın ətrafında fırlanan bir adam var. Və o adam məni çox qıcıqlandırır. Və hər an əlimdən xəta çıxacaq deyə o qədər qorxuram ki, doktor. Sizin o adamla probleminiz var? O adamın varlığı elə mənim üçün problemdir. Belə başa düşdüm ki, siz keçmiş həyat yoldaşınızla danışırsınız. Elə deyil, Anar bəy. Deyirəm, sizin necə gözəl işiniz var. Bax, belə suallar verib pul qazanırsınız. Çox rahat deyək. Onda bir sual da verim. Həmin o qıcıq olduğunuz adamla görüşüb bu məsələni normal şəkildə danışaraq həll eləmək mümkün deyil. Məncə, insanları elə heyvanlardan ayıran cəhətdə budur. Amma unutduğunuz bir şey var, doktor. Nədir öyle? Danışmağına hamı danışır. Amma çox vaxt insanlar boş-boş danışır. Bir
Bilirsən bu həyatda kim qazanır? Kim? Bilmirsənsə mən sənə deyim kim qazanır bu həyatda. Hissləri ilə hərəkət edənlər qazanır. Vəhşi heyvan kimi. Yaxşı. Yaxşı bəs. Keçmiş həyat yoldaşınızın, onun ətrafında dolanan insanlardan sizin narahat olduğunuzdan xəbəri var? Ha? Deyirsən, xəstəxanada işə düzəlmişsən, ha? Hər gün buradasan. Sən o Tural həkimin yanına gəlmişdin. İstədim ailəvi həkimimiz olsun. Pisdir ki. Onsuz da Muradla sənin yanından ayrılmır. Dedim, biri mənə də baxsın da, nə olar ki? Bugün Muradı məktəbdən mən götürəcəm. Həm də özü istəsə, biz aparacam onu. Bir dəqiqə. Murad. Oğlum, dünənki oyunumuz yarımçıq qalmışdı. Deyirəm, bəlkə bugün bitirək onu. Həm də Aysələ söz vermişdin, yadındadır. Üzürlü say, səni narahat edirəm. Bunu gətirdim. Yox, narahat eləmirsən. Qəbul eləmədilər, hə? Nə qədər də olsa bu sənin əməyindir. Fikirləşdik ki, özünü sərgiləsən daha yaxşı olar. Axı, sərgidə mənim stentimi ləğv eləmişdilər. Nərgiz xanımla danışdım, səhv başa düşüblər. Öz adımdan da, uşaqların adından da təşəkkür edirəm. Çox sağ ol. Buyur, xoşdur. Dəyməz. Görüşərik, sağ ol. Thank you.
Axşamın xeyir. Bu vaxta qədər hardaydın? Harda olacam, işdə, iş görürdüm. Saatdan xəbərim var. Nə olur ki saat? Son vaxtlar çox işləyirsən, Rami. Mənə yenə yalan deməyəsən. Həyatım, sən niyə yalan danışmıyorsun? Bilirsən ki, işi böyütmək lazımdır. Ona görə də biraz çox işləyirəm. Ümid edirəm ki, yalan danışmırsan mənə. Xoş gəldin, oğlum. Çox sağ olun. Darıxmışdım, Mən də darıxmışdım. Yaxşı, görüşərik oğlum. Görüşərik. Yaxşı, mən onda otağıma çıxıram. Çıx, çıx. Gedə bilərsin. Nigar. Mən. Eşidirəm. Əgər bir şey olsa, mənə mütləq zəng elə. Əsas odur. Oğlumuzun başına pis bir iş gəlməsin. Oğlumuzun başına gələn ən pis şey sənin kimi yalançı atasının olmağıdır. Axşam-axşam yenə başladı da. Arvadın yoxdur qabağında. Danışığını bil. Nəysə, gecən xeyrə qalsın. Səhərə qədər də qapının ağzında gözləmə, çöldə. Köməyə ehtiyacım olsa çox adam var. Sənə növbə çatmaz. Kim, Tura? Sənə nə? Sənə nə? Gedə bilərsən. Kimsən sən, hə? Açıyorum, bu zibidi açıyorum. Dövbəm mən. Sən... Bura gəl, sin. Bura gəl, sin. Nə işin var burada, hə? Əlsin. Nə işin var burada? Giyiz. Sənə dinləmişəm. Mənə demişdin ki, səndən nigar iş eləməyəcəksən. Nə işin var yoldaşımın evinin qabağında, zibil? Birincisi o sənin keçmiş həyat yoldaşındır. İkincisi də sən də ölüydün, deyənələ ki, ona get, gül, şəkillərini çək, evinə daşaq, sən də ölüydün, ala. Qorxur, mən sənə dedim ki, onu qorxud. Demədim ona nəsə elə. Ala, mən də onu qorxuddum. Özü də çox qorxuddum, ha. Orxan, səni öldürərəm. Eşidirsən, mən öldürərəm səni. Siz sənə deyirəm. Bir dəqiqə deyən.
Mən 2 il günləri saymışam, ey ki, sənin yoldaşımın, köçmüş yoldaşımın başına oynacım, qaqaş. Ha, o da öyle idi mənim üçün atan. Görsən bilmirsən, özü bilməməzliyə vurursan. Mən pulu fikirləşmirəm, ha. Əsas məsələ nakazətdir, brad, nakazət. Özü pulumu da qəpiyinə qədər alacağım, bunu yadımda saxla. İşte gör nə deyirəm. Sənlə aramızda olan razılaşma getdi, şimdi alayacaq. Sənə bir qəpiyi də pul verən deyiləm. Qaşınma, anar, qaşınma. Mən içərdən çıxartmağı hamıya desəm. Ha? Aa, belə qorxarsan, maşallah. Öpdüm səni. Orxan. Orxan. Nigara bir şey eləsən, səni öldürərəm. Başa düşdün məni? Qabağım. Öldürərəm səni. Qabağıma çıxmasan sən, pulumu ver. Buna görə də sən də ağıllı uşaq ol. Ondan sonra səndən pul barəsində söhbət edərik. Bax, sənə xəbərdarlıq edirəm. Bir də bu evin ətrafında dolaşmırsan. Eşitdin məni? Dedim, ondan sonra pul barəsində söhbət edərik. Əssalam. Salamət. Rədd ol burdan. Can ürəyim. Sevgilim, Sergeyə gəlirsən də, hə? Əlbəttə gəlirəm. Birazdan çıxacağım, orada görüşərik. Yaxşı, oldu. Alo. Alo, Aysel xanım. Anar bəyin ikinci telefonu var. Otağında, şkafdadır. Yaxşı. Sən? Yenə niyə gəlmisən, hə? Amma sənə bir söz deyim. Axır vaxtlar ən düzgün gördüyün iş psixoloqla görüşməyin olub. Yar.
Aha, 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 bir dənə əl eləyin kameraya. Çəkirəm, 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 çəkirəm. Hoppa, çəkdim. Heyf deyirəm mən sizi evli vaxta tanımamışam, ayə. Amma belə də pis ölürsünüz, ayə. Sizi görəndə bir dənə zövq alıram, vay, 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 dəhşət ey. Orxan, nə işin var burada? Nə giz-giz danışırsan sən? Evimə girib mənə hücum eləyən sən idin? Sizin evə girib hücum eləyiblər. Vay, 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 elə pis oldum, çox pis oldum mən. Düz nə de? Anar demişdi bunu sənə. Gör, nə gic deyirsən sən. Sənə sual verdim, Anar demişdi bunu sənə. Hə, Anar çıx dedi. Amma burada bir əmmə var da, mühafizə kimi deyib mənə gəlin bura. Nigar xam, deyirəm ki, bir sözünüz, bir qulluğunuz, bir tapşırığınız. Daha doğrusu deyəcəydim ki, amma anar bilir də, mən pulum olmayanda enerjim olmur. Məndən də, evimdən də uzaq dur. Eşitdin? Aa, mən sizi qorumaq istəyirdim ki, əyib olsun, əyib olsun. Sağ salamat. Allah köməyin olsun, Murad. Sənin hələ görüşəcəyim, Orxan, eyb yox. Любое время. Ləzzət. Anar bəyin ikinci telefonu var, otağında şıqafdadır. Thank you.
Deməli, məni də avladın ana, hə? Otur olar bütün günü bunlar belə. Qorxam ağırdı. Allah! Səndən də küpçək yediyərəm. Belə, varlar belə yediyər, dana. Hamısı belə bilər bulan. Axşamınız xeyir. Aysel hanım. Aysel hanım hələ gəlməyib. Necə gəlməyib? Gəlməyib, bilmirəm. Anar bəy, deyirəm, qəşək serial gedir, bəlkə oturub baxaq, sizə də çay gətirib. Cavab vermir. Günaz, bəlkə anası gələ gedib, bir söz deməyib sənə. Valla, xəbərim yoxdur, Mahir zat deməyibdir. Ara gedə bilmirəm. Cavab vermir mi? Bəlkə telefonu sönüb. Bəlkə metrodadır. Cık.
Anar bəy, siz narahat olmayın. Harada olsa gəlib çıxacaqdan öyünə gələcək. Axşamınız xeyir. Xoş gəlirsiniz, Asil xanım. Gülüm, qəşəng çay dəmləsən, içərəm. Baş üstə. Rəhim, sən haradasan bayaqdan? Bəs narahat oldum axı mən. Dedim, gedim biraz gəzim. Hava alım, havamı dəyişim. Yaxşı, bəs zəngimə niyə cavab vermirsən? Ayda, telefon yəqin səssizdə qalıb. Bağışda. Sərgidən də tez çıxmasan, mənə xəbər verməmsən. Sevgilim, bilirsən də, ürəyim sıxılır çox adam olan yerdə. Sən mən tanırsan axı. Sən indi gəlmirsən? Hayır, indi gəldim mən də. Murada yapardım, qoydum. Nigar yox idi? Yox, yox idi. Mən də daha fürsətdən istifadə edib, dedim, oğlumla biraz vaxt keçirəm, söhbət edeyim. Başa düşdüm. Nə olur, nəsə problem var? Yox. Sadəcə unutma ki, sənin burada da bir ailən var. Yəni, Murad sənin tək övladın deyil. Zəhranın da sənin diqqətinə ehtiyacı var. Rəyim, mənə sözlə deyirsən. Yəni, başa düşmədim. İndi, yəni, mən sizə diqqət ayırmıram. Yox, əzizim. Mən elə söz dedim. Mənim sənin sevgi və bir az da olsa şübhəm yoxdur. Həqiqətən də gözəl təşkil olunmuşdu. Bütün saytlar ondan yazır. Çox yaxşı təşkil olunmuşdu. Nərgiz xanımla danışdım, dedi, yaxşı pul da yığılıb ha. Nə gözəl, sevindim buna. Yorucu da olsa gözəl tədbir idi. Düzdür, dəyərdim. Deyirəm, bəlkə də bunu qeyd eləmək üçün axşam bir yerdə yeməyi ye. Nə deyirsən? Olar. Onda axşam görüşürük. Hələlik. Yəni, dəddi qızım mənim. Asiyyə xanım, qalitdən ilə xoşu gəlir. Sən xoşuma gəldi bir çeynə. Bundan istəyirsən, nə işdirmək bulam? Ala, ala bunu. Onda. Gəl, qapıda. Ay, ya Allah, mən bu balam nə istəyir? Salam günü, necəsən? Sağ ol. Ay, nələr qatıda öpüşüm, qucağım üçün cəyirli qız. Nə dərsiz? Yaxşı, çox sağ ol. Sən yemin üçün. Onu, bunu. Onu, bunu. Yemək yüksəyir. Onu, ala. Nəyi? Ha, ver yesin, ver yesin mənim. Ağalı növbət. Xoş gəldi. Xoş gəlmişsən. Sağ ol. Gəlir balama. Qışı, qışı. Apara yuxarı. Nəsə yedi? Belə də biraz. Sən də acımsansın, yeməyi yiyin. Yox. Nə yaxşı özür gördük. Sərgidən də belə qaçaraq getdin. Sağ ol da demədin. Zəng eləyirəm, götürmürsən. Özün də zəng eləmirsən. Nə olub, xeyr olub. Biraz sıxıldım. Bəlkə yeməyi yiyəsən. Ac deyiləm, toxam. Sənin yalanlardan da toxam. Sən dedin, mən inandım, hə? Niyə belə eləyirsən sən? Gül kimi sərgi təşkil eləmişəm. Qəşəng satışın oldu. Niyə getdin? Niyə yarı-yarım çıxıb getdin sərgidən? Mən baş sala bilərsən. Mama, dedim axı. Ürəyim sıxıldı. Çıxdım bayrı, biraz hava aldım. Bu qədər. Ürəyin sıxıldı, yoxsa Nigar sıxdı ürəyini? Yoxsa Murad?
ha? Nigar mənim heç vecimə də deyil. Muradla da heç bir problemim yoxdur. Nə olur, niyə elə baxırsan? Yalan danışanda heç olmasa elə danış ki, mən inanım. Ay, bu da nə mənsiz deyənlər, nə də mənlə. Hə, Çınarı, işidirəm. Sevil? Ay, Sevil, əzizim, dərnəyə gəlməmisən, yaman narahat olduq. Necəsən? Keyfini pozan bir şey olmadı ki? Yox. Keyfimi nə pozacaq ki? Hər şey qaydasındadır. Çox sağ ol. Nəvəmlə vaxt keçirmək istədim, Aysel ilə gəlmişəm. Can, ay Sevil. Bu cavan yaşda sən nəvəyə mi baxırsan? Sənə belə cavan yaşda nəvəyə baxmaq çətin deyil ki. Çınara, vaxtım yoxdur. Vacib bir sözün yoxdursa, sağ olaşaq, qızlara da salam da, yaxşı? Yaxşı, sağ ol. Qızlar salam dedi hamınıza. Gördünüz də, yəni Sevil qızına görə nə vəziyyətə düşmüşdü. Bəsdir də, Çınara, şişirtmə də. Hər ana kimi o da qızına dəstək olmağa çalışır. Nə var ya burada? Yox, yox. Əzizim, sən bilmirsən, sən çox şeyi bilmirsən. Valla, Sevil əməlli başda çöküb. Bütün o boyda sərgi boyu ancaq Aysel ilə maraqlanırdı. Yəni, orada o qədər stentlər var idi, birinə yaxınlaşmadı, bir nəyə ehtiyacınız var deyib soruşmadı. Ancaq elə deyirdi, qızım. Yəni, belə də olmaz da, xanımlar, olmaz, valla olmaz. Amma öz aramızda qızlar, Aysel'in düzəltdikləri çox satıldı ya. Hə, haqlısan, düzü, mən bilməzdim bu qədər bərbəzək sevənlər var. Qızlar, bilmirəm nə qədər bəzəyi sevən var ya yoxdur. Amma bircə onu bilirəm ki, sərginin məqsədi var idi. O da oldu. Uşaqlar üçün küllü miqdarda pul yığdıq. Bax, onu düz deyirsən. Yaxşı oldu ki, xəstəxananı istəyəndə oldu. Bütün günü məlumat verdilər, adamlara da həqiqətən çox kömək dəydi. Qızlar, razıyam sizinlə. Pul yığıldı, amma yəni onların stendi də bir stend deyildi. Bazar dəzgahı onlardan yaxşıydı. Amma digər tərəfdən də bir sərgi ki, Sevilgilin atelində olsun da, bundan artıq nə gözləmək olar? Düzdürəm. Deyirəm, yaxşı ki, Nigar xanım belə şeylərə fikir verən deyil. O ancaq öz işi ilə məşğuldur. Amma kəş ki, bizim dərnəyə qatılsaydı rəsm olaraq. Əl olardı. Çox faydası olardı bizə. Olardı, haqlısınız. Razıyam. Mən də razıyam. Bu barədə düşünmək lazımdır. Yaxşı olar. Hə. Nəzrin, bir oğlan gəlib sən görmək istəyir. Nə oğlan? Yaxşı, onda sən burada qal, mən bir dənə baxım gəlim. Xoş gəlmişsən. Əslində, mənə zəng eləyəndə mən yaman təəccübləndim. Bilirsən, mən biraz fikirləşdim. Əslində, hələ də fikirləşirəm. Sən mənə bir şey demişdin. Demişdin, ürəyin məndən əl çəkmir. Ciddi idin? Əlbəttə ciddi idim, balam. Mən sənə dəli kimi sevirəm, özü uşaq kimi darıxıram. Allah. Səndən sonuncu dəfə soruşuram. Xahiş edirəm, düzündür. Nigar xanıma hücum eləyən sən deyildin də, düzdür? Mənim nə işim var Nigar xanımla? Mənim öz işlərimlə məşğulam. Elə demə, Nigar xanım mənim üçün çox dəyərlidir. Bildim. Toxunmadım Nigar xanıma, dəymədim. Mən fikirləşdim ki, sən qisas almaq istəyəcəksən. Nigar xanımla da danışdıq.
O da dedi ki, evə girən Orxan deyildi. Mən də rahatladım. İndi sən təsdiqləyəndən sonra sevindim. Görsən, Nigar xanım da başa düşüb ki, mənim bir iş yoxdur burada. Tərtəmiz adamam mən. İndi yəqin bundan sonra sən mənə güvənərsən də, hə? Evimə girən Orxan idi. Mən buna əminəm. O cəzasını çəkməlidir. Biz bunu sübut eləməliyik. Mən sübut eləyəcəm Nəzrin. Buna görə daha sən ondan üz-üzə gəlməyəcəksin. Amma Nigar xanım... Nəzrin, Orxanın bir də sənə zərər verməyini istəmirəm. Mənə qulaq assaz, əslində mənim bir fikrim var.